Salam aleyküm əziz və dəyərli izləyicilərimiz. Şəhərin mərkəzi küçələrinin birində hamı tərəfindən tanınan və seçilən küçələrdən olan Hüseyin Cavid prospektində satışa çıxmış premium yaşayış komplekslərinin birində yerləşən mənzili təqdim edirəm. Mənzilimiz Mirvari Park yaşayış kompleksində yerləşir. Bir otaqdan iki otağa çox gözəl şəkildə düzəlmiş və yeni keyfiyyətli təmir olunmuş bir mənzil. Artıq satışdadır. Elmlər metro stansiyasına yaxın. Avropa məktəbinin tam yaxınlığında çox gözəl, çox əla, keyfiyyətli bir mənzilimiz var. Mənzilin gördüyünüz kimi aurası xoşdur və mətbəx hissəsi zal studiya tipli dizaynla təmir olunub mənzilimiz. Keçdik mənzilin növbət otağında sizi yaxından tanış edim. Mətbəx mebel gördüyünüz kimi tam quraşdırılmayıb, yəni onlar qiymətdə hər biri nəzərə alınacaq. Mənzilimizin yataq otağı və yataq otağından da eyvana çıxış var. m² 22 mərtəbənin 4-cü mərtəbəsində yerləşir mənzilimiz. Və eyvana çıxış. Kombi sistemi isti döşəmələ təchiz edilib. Gördüyünüz kimi baxışı da həyətədir. Qiyməti olduqca münasibdir. Yəni bu qiymətə, bu kvadratda və bu kompleksdə mənzil tapmaq mümkün deyil. Son olaraq mənzilin sanuzellərini də göstərim. Sanuzellər ümumidir mənzilimizdə. Və duş kabin sadəcə quraşdırılmayıb, yəni yeri mövcuddur. Dediyim kimi, hər bir şey satışan və satışmayan aksesuarlar qiymətdə nəzərə alınıb. Qiyməti videonun yaz hissəsində sizlər üçün qeyd edəcəm. Ətraflı məlumat üçün istənilən vaxt əlaqə saxlaya bilərsiniz.